biz Ankara, biz Hasar Hara. Azerbaycan bir olsun, istemeyen kar olsun. Azerbaycan bir olsun, istemeyen kar olsun. Azerbaycan bir olsun, istemeyen kar olsun. Bugün Milliyyətçi Gənclər Təşkilatı İran İslam Respublikasının Bakıdakı səfirliyi önündə aksiya keçirib. Aksiyada məqsəd İran Prezidenti Hasan Ruhaninin Ermənistan Baş Naziri Nikol Paşinyanla görüşü zamanı ermənilərə verdiyi dəstəyə və Azərbaycan əraziləri haqqında səsləndirdiyi fikirlərinə etiraz etməkdir. Aksiya iştirakçıları bundan əlavə Cənubi Azərbaycanda həmvətənlərimizə qarşı edilən haqsızlıqlara etiraz edir və onlara dəstək şüarları səsləndiriblər. Polisin müşayiəti ilə səfirlik önünə gələn aksiya iştirakçıları etiraz qətnaməsini səsləndirdikdən sonra onu səfirlik əməkdaşlarına təqdim etmək istəsələr də iş günü olmadığından qətnaməni səfirlik önünə qoymaqla kifayətləndilər. Aksiya insidentsiz başa çatdı. Açıqlama son İranda biliriz, özəlliklə Xocalı soyqırımı günü ermənilər və İran rəsmilərinin göstərdiyi mövqe idi. Azərbaycana qarşı düşmən mövqe idi, açıq aşkar təhdid idi, açıq aşkar təhqir idi, Azərbaycanın ərazi iddiası falan. Bu məqsədlə biz də Milliyyətçi Gənclər Təşkilatı olaraq gedirik İran səfirliyinə etiraz qətnaməmizi verək. Qaydanda, bu razıyatınızı oxuyursunuz, bu asayişi pozulmaz. Narahat olmayın, asayiş pozulmazsa gedin sivil qaydada. Oldu, razıyatınızı oxuyun. Gənclər Təşkilatı öz günlüklərinə davam edir. Ayaqlar basılsın. Aldım bir tane. İran İslam Respublikasında, Azərbaycan Respublikasındakı səfirliyi qarşısında Milliyyətçi Gənclər Təşkilatının etiraz qətnaməsini oxuyuram. Deməli, fevral ayının 11-i İran İslam Respublikasının prezidenti Həsən Ruhani İslam İnqilabının 40 illiyi münasibəti ilə nitqində Azərbaycan Respublikasına ərazi iddiaları irəli sürməsi, ölkəmizin ərazi bütövlüyünü və suverenliyini şübhə altına alması, fevral ayının 26-sı isə Xocalı soyqırımını törətməkdə siyasi məsuliyyət daşıyan Ermənistan hakimiyyətinin başçısı Baş nazir Nikol Paşinyanla görüşü və Ermənistana dəstək verməsi, səfər zamanı Ermənistan liderinin 7 erməni icması və digər görüşlərində Azərbaycan əleyhinə açıq təxribat xarakterli çağırış və şüarlara göz yumulması və şərait yaradılması İran siyasi hakimiyyətinin Azərbaycana qarşı vəkilli iddialarının olduğunu açıqca göstərir. Biz İran siyasi hakimiyyətinin ölkəmizə və xalqımıza qarşı bu kimi fəaliyyətlərini pisləyirik. Xalqımızın yaşadığı bölgələrə hücum edən, mülki əhalinin qətl edən düşmənlərimizlə olan əlaqələriniz insanlığa sığmayan addımdır. Sizlər dini istismar edən, onu siyasi hakimiyyəti qorumaq və möhkəmləndirmək üçün alətə çevirən, inanclı insanları aldadan bir rejimi təmsil edirsiniz. Azərbaycanın güneyində soydaşlarımızı türk olduqları üçün siyasi diskriminasiyaya məruz qoyan, onların nəinki ictimai siyasi, hətta milli mədəni və dil haqlarını tanımayan mültəzi Molla rejimi bu kimi ləziz siyasəti ilə rəsmi ritorikada güya İran-Azərbaycan qardaşlığı, xalqların dostluğu kimi saxta ibarələrin əslində səmimiyyətsizlik, saxtakarlıq və yalandan başqa bir şey olmadığını əyani şəkildə ortaya qoyur. Bəyan edirik ki, ölkəmizə və soydaşlarımıza qarşı olan məkirli iddialarınızı hissləyirik.